فَاسْأَلُ اللّٰهُ رَبَّكُمْ اَلَّا يُسَلِّتَهَا عَلَيْكُمْ Allah onun kollarını bağlayıp var. Ama da siz çalışın ki Allah bu bağlanan kolları aşmasın tezeden. Öz əməlləri üzünən çalışın ki bu bağlı kalsın. Hazreti Ali Aleyhisselam deyir ki, yani hadisi gelir çatır bura, Peygamber bura yetişenden sonra, قال أمير المؤمنين عليه السلام علي عليه السلام buyurur ki فقمت durdum ayağa peygamberin sözü bura çatanda Medine məscidinde hamı da oturup aksakallar qarasakallar hamısı oturmuşdular فقلت يا رسول الله dedim ay Allah'ın peygamberi ما افضل الاعمال في هذا الشهر bu ayda en faziletli əməl hansı əməldi Fəqal, Həzrət buyurdu ki, Ya Əbəl Həsən, Əfzəlul əmal fi hazə şər, Əl-vərəu ən məharimillah, Ən fəzilətli əməl, Mübarək Ramazan ayında, Budur ki, insan günahlardan çəkinə. Əgər bir insan, Günah qabağına çıxa, Bu ayda günahdan çəkinə, Onda buyurur, Bax, bu əməl, Bütün əməllərdən, Fəzilət dedi, insan özündə bir halət yarada ki, o halət həmişə insanla günahın arasında mani ola. Həmişə o insanın arasında günahla mani ola. Bunu deyəndən sonra, Sümmə bəka, Peyğəmbər burada ağlayır. Fəqultu ya Rəsuləllah, ma yubkikə. Bəs nə üçün ağlayırsan? Ağlamaq o səbəb. Fəqal, ya Ali, əbki lima yustəhəllu min kəfi hazə şəhr. Bu ayın içərisində o əməli ki sənin barəndə həlal eləyəcəklər, ona mən indidən ağlayıram. Kəənni bikə və əntə tusəlli li rəbbikə. Və elə bil gözümün qabağında görürəm ki, sən dayanıbsan, mehrabında namaz qılırsan, tusalli li rəbbik, Allaha namaz qılırsan, və qədin bəəsə əşqəl əvvəlin vəl axirin, bir nəfər dünyanın və axirətin bədbaxt insanı durur və səni qətlə yetirir. Fəzərəbəkə zərbətən ələ fərqik. Sənin başına zərbət vurur. Fəxəzəbə minha lihyətək. Və sənin səqqalıvi öz qanıva boyuyur. Qalə Əliyyün əleyhissəlam. Əli əleyhissəlam cinədə sual verir. Fəqultu ya Rəsuləllah. Deyir Peyğəmbərə dedim ki, yaxşı, əgər belə bir iş olacaq, və zalikə fi səlamətin fi dini, onda mən öz imanımdayam, Düz yolumdayam, belədir. Həzrət buyurur, əlbəttə ki, belədir. Bəli, sən düz yolundasan, bəli, sən imanındasan, bəli, sən Allah yolundasan, amma onlar bu işi görürlər. Ondan sonra Peyğəmbər buyurur, qalə, ya Ali, mən qətələkə fəqət qətələni. Əgər o adam ki, səni öldürür, fərqi yoxdur, elə bil, məni öldürür. Və mən əbğəzəkə fəqət əbğəzəni, o adam ki, sənə ədavət eləyir, boğz eləyir, elə bil mənə boğz eləyir. Və mən səbbəkə fəqət səbbəni, o adam ki, sənə pis deyir, söhüş verir, elə bil mənə söhüş verir. Tün ləənnəkə minnikə nəfsi, tün səndən mənim heç fərqimiz yoxdur, sən mənim özümsən. Quranda da oxuduq da, Quranda neçə dəfə oxumuşuq ki, mübahilə ayəsində buyurur ki, ənfusəkum ənfusəna, özünüzü gətirin, mən də özümü gətirəcəyəm. Özün gətirəndə gördülər, əlini gətirir. Əli, yəni onun özü. Ruhu kəmin ruhi, sənin ruhun mənim ruhum, və tinətü kəmin tinəti, O palçıqdan ki, sən yaranıbsan, mən yaranmışam. İnnəllâhə təbərəkə və tealə xələqəni və iyyəkə və stəfani və iyyəkə. Allah səni məni yaradı, səni də seçib, məni də seçib, lakin vəxtarəni linnubuvvə
من پیغمبر جه وختار کل الامامه سنید امامته فمن انکر امامته که فقد انکر نبوتی. او آدم که سنون امامتوی دانر او منم نبوتمی ده دانر. دا دا اونو دیه بلمیر حالا دیه بونی دیم گونم سورا باشما نجلن. یا علی انت وسیی و ابو ولدیه، سن منم وسی و بالالارمن اتاسسان و زوجو ابنتی و قزمن یولداشسان و خلیفتی علا امتی فی حیاتی، سن منم امتیم منم خلیفمسن منم حیاتم دا و بعد موتی و من اولندن سورا، امرو که امری و نهیو که نهیی، سنون امرون منم امریم دی سنون نهیون منم نهیم دی. اقسمو باللذی بعثنی بالنبوه و جعلنی خیر البریه اینکه لحجت الله علا خلقه. الله اندوسون سن اللهن حجتی سن یرین ازنده و امینه علا سره و اللهن سرنین امانت دارسان و خلیفته علا عباده و اللهن خلیفسی سن یرین ازنده. بو حدیثین آخرندا پیغمبرینن علی علیه السلامن بو صحبتی اولور اوندان سورا بردا پیغمبرین سوزی قوتارر. مبارک آی رمضان آیدا انسان هم چالشا öz اخلاقن düzelde و هم حرامları tanıyıp onlardan çekine و هم de ne kadar elinden gelse ibadet eliye Allah hamdan قبول لسین. اللهم انا نسألک و ندعوک باسمک العظیم الاعظم العز الاجل الاکرم و بالحسین یا الله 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 الهی اللرمزنا امید قیترمه، الهی دعالرمز مستجاب اله، شرعی اولان حاجتلرمز روا اله، عاقبتمز ختم بخیر اله، الهی گناهلارمزا قلم عفو چک، ölenlerimizi gariq rahmet ile. İlahi bizi bağışlamamış qəbre aparma. Kərbəlayı eləməmiş bizi öldürmə. Allah bu ayın feyzindən bizi binəsib eləmə. Allah xəstələrimizə şəfa inayət elə. Hacəti olanların hacətini rəva elə. Qəbrimizin əvvəl gecəsi nuri vilayəti əmirul müminindən ayrı salma. Halis olan salamlarımızı imam-ı zamanımıza çattır cinan. Mübarek